Dünən qeyri qeyd nəticələr açıqlandı. Qalib olan herkəsi təbrik edirəm və sizə önəmli və vacib olan şeyləri izah eləmək istəyirəm. Birinci növbədə sizə EU nömrəsi vacibdir. Burada EU-dan sonra gələn rəqəm, məsələn, 5 rəqəmli rəqəm nəzərdə tuturam. 1 ilə, 2 ilə başlayırsa, hətta 3-cü, yəni 30 minlərin aşağıları belə uğurlu rəqəm sayılır və ondan sonraki rəqəmlər, yəni 30 min, 35 min üzərində və 40-50 minci rəqəmlər artıq riskli rəqəmlər sayılır. Bunlara viza verilməsi biraz sual işarəsi altındadır. Çünki hər il 55 min adam green card qalibi sayılır. Amma normalda Amerikan TV proqram daha çox insana bu xəbəri göndərir, daha çox insanı green card seçilmişsiz deyə xəbər verir. Buna görə bu rəqəmə çox diqqət edin. İkincisi DS-260 forumdur. Bunu mən ilk çəkdiyim videodan, yəni 2017-ci ildən bəri deyirəm ki, DS-260 forumunu ən tez şəkildə doldurmaq lazımdır. Çünki DS-260 forumu çox vacib forumdur və bütün sizin məlumatlarınız orada formalaşır, orada yığılır və bu konsulluğa gedən forumdur. Bunu nə qədər tez doldursanız, bunu əvvəlki illərin təcrübəsindən də görürük ki, daha tez green card vizasına dəvət edirlər, daha tez vizaya çağırırlar. Təbii ki, bu əsas faktor deyil, amma burada əsas faktor nömrədir, amma bəzən olur ki, konsulluq belə bir qərar da verir. Bunun üçün də DS-260 formu mütləq şəkildə vaxtında doldurulmalıdır. Ən birinci eləyəcəyiniz şeylərdən biridir. Sonra sizin vaxtınız 30 sentyabr 2025-ci ilə qədərdir. Yəni, siz 30 sentyabr 2025-ci ilə qədər viza almalısınız. Və DS-260 formunu aprel ayının 30-u 2025-ə qədər doldurmalısınız. Bunun üçün də ən qısa zamanda, yəni hətta mən sizə deyərdim ki, bir həftə içində bunu doldurub göndərməyiniz vacibdir. Məsləhətdir daha doğrusu. Və bu ən çox əvvəlki videolarımda verilən suallardan biri ailə vəziyyəti ilə bağlıdır. Çünki çox adam deyir ki, mən ailəliyəm, evdəkiləri aparmaq istəmirəm və ya subayam, evlənibmi gedim, subaymı gedim. İlk öncə deyim ki, siz ən qısa zamanda, yəni subay adamları nəzərdə tuturam, DS-260-ı doldurun və bundan sonra evlənmə prosesinə başlayıb. Evliliyinizi, əsas sənədinizi alacaq şəkildə evlənib, yoldaşınızı da əlavə edə bilərsiniz DS-260 formuna. Yəni, hər bir individual, yəni hər bir şəxsin özünün şəxsi 260 formu var və bu doldurulmalıdır. Bunlar bir-birinə uyğun şəkildə doldurulmalıdır. Uşaqlar varsa, uşaqlara da ayrıca DS-260 formu doldurulmalıdır. Yəni, Amerikaya gəlsin, gəlməsin, bu form hər bir ailə üzvünə görə doldurulmalıdır. Əgər evlisinizsə, bu form təbii ki, doldurulur. Yəni, evli deyilsinizsə, subaylar haqqında arayış tələb olunacaq. Sonrakı ailə üzvlərini dedik. Çox adamda ad və ya soyad dəyişdirilir. Ad soyad dəyişdirildiyi də bu barədə məhkəmə qərarı və ya hər hansı bir dövlət qurumundan alınan ad soyad dəyişdirilməsi barədə sənəd tələb olunacaq. Bu, məsələn, öz adını dəyişən insanlar üçün və ya evlilikdən sonra dəyişənlər üçündür. Yəni, bu heç bir problem deyil. Yəni, başvuranda sizin adınız fərqli idi, qalib olandan sonra fərqli oldu, bu heç bir problem daşımır. Siz sadəcə bu barədə sənədinizi göstərirsiniz və vizanızı alırsınız. Sənədləri mütləq şəkildə vizadan əvvələ, yəni vizaya getmədən öncə tərcümə və təsdiq elətdirin. Çünki bütün sənədlər ingilisində tərcümə olunmalıdır və bütün sənədləri toparlamağa baxın. Mən burada qeyd elədim, belə də əzbərdən bilirəm, amma yenə də hər hansı birini itirməmək üçün deyim. Birinci növbədə sizin doğum haqqında şəhadətnaməniz tərcümə və təsdiq olmalıdır. Pasportunuz zətən ingilisində var. Hərbi biletiniz, yəni oğlanlar üçün hərbi bilet tərcümə və təsdiq olunmalıdır. Əsas peçatlı səhifələri, atestatınız tərcümə və təsdiq olunmalıdır. Bu arada bu sənədlərin hər biri ailə üzvlərinə aiddir. Atestat amma təkcə qalib olan şəxsə
tələb olunur. Amma təbii ki, digər, yəni ailə üzvlərinin attestatı varsa, onları da əlavə edirsiniz. Ailə vəziyyəti barədə sənəd, yəni evlisinizsə, nikah haqqında şəhadətnamə, subaysınızsa, subaylıq haqqında arayış, həbsdə olub-olmamanız barədə sənəd, bunu asan xidmətdən almışdım mən. Bu sadəcə ingilis dilində də ala bilərsiniz, bunu da tərcümə və ya təsdiq edə bilərsiniz. Bank hesabı. Bank hesabında, yəni son 2-3 ayın bank hesab çıxarışlarını göstərirsiniz və bank hesabından, bankdan arayış alırsınız ki, mən hal-hazırda bank hesabımda bu qədər pul var. Yəni bir şəxs üçün məsləhət olar ki, minimum 12 min dollar üzərində pul qoyasınız banka, göstərəsiniz bunu. Mən bilirəm ki, məsələn, Azərbaycanda çox adam pulu bankda olmur. Amma yenə də məsləhət olar ki, pulu banka qoyub bunu göstərəsiniz. Əks halda sizə deyəcəklər ki, bunu göstərin. Və ən sonunda da peyvəndlər. Peyvəndlər mütləq şəkildə vurulmalıdır. Tələb olunan peyvəndlər, əgər vurulmayan peyvəndlər varsa və ya daha öncədən vurulmuş peyvəndlər varsa, bunların da arayışını alırsınız. Və ya hər hansı bir peyvəndə allergiyanız varsa və ya hər hansı bir peyvəndə dini baxışınızdan, yəni bəzi dinlərdə var ki, məsəl üçün bu peyvəndləri qəbul eləmir. Bu barədə də müəyyən sənədləri tələb eləyir və peyvəndlər də SOS klinikasında, Bakıda SOS klinikasından alınacaq. Və ən sonunda da Amerikada olanlar vizalarını Amerikadan alacaqlar və heç bir yerə getməyə, ölkəni tərk etməyə ehtiyac yoxdur. Buradan DS-260 formunu doldurub, bir neçə də səhv eləmirəmsə başqa formlar var, onları da doldurub buradakı USCIS-ə təhvil verəcəklər. Oradan da məhkəməyə, daha doğrusu interviewə çağırılacaq və vizalarını alacaqlar. Buradan alanlar daha sürətli alır, onu deyim. Səhv eləmirəmsə DS EU, yəni EU nömrəsinə görə çağırılmır və buradan alanlar vəkil tutmalıdır. Yəni iş daha sürətli getsin deyə. Son vəkil demişkən, DS-260-ı dolduranda məsləhət olar ki, form dolduran insanlardan bir xidmət alasınız. Daha səhv eləmədən, daha düzgün göndərirsiniz. Çünki çox adam, yəni daha əvvəlki videoların altından oxuyan da bilərsiniz. Görünür ki, bu formu dolduranda çox səhvlər eləyir. Yəni biraz tələsiklikdən, biraz diqqətsizlikdən, yəni bunu nəzərə alasınız və daha professional şəkildə formları doldurasınız və dediyim kimi ən qısa zamanda doldurasınız. Uğurlar, Amerikada görüşənə dək.